Həzrət Fatiməyə vəh gəlir. Cəbrail gətirir, Həzrət Əli də yazır. O saat bəziləri deyir ki, siz şirtdüz, vəh Peyğəmbərə gələr. Amma Quran deyir, Məryəmə vəh gəlir. Quran deyir, Musanın anasına vəhy olundu. Vəhy ancaq Peyğəmbərlərə gəlmir. Əli əleyhissalam buyurur ki, əgər kişi olsaydı Fatimə Peyğəmbər olardı. Onda Peyğəmbərliyin xüsusiyyətləri var. Peyğəmbər sonuncudur. Fatimə kişi olsaydı, gərək idi ki, Peyğəmbər olsun. Peyğəmbər nə üçünsə gətirir qızını Qədr gecəsi ilə müqayisə eləyir. Buyurur ki, Fatimə Zəhra Qədr gecəsinin sirridir. Qədr gecəsi ilə müqayisə olunur. Allahla münasibəti sirli, Peyğəmbərlə, Əhl-i Beytlə, imamlarla və varlıq aləmi ilə münasibəti.